Rusiya ilə Ukrayna arasında növbəti danışıqlar Türkiyədə olacaq. Bu barədə Ukrayna nümayəndə heyətinin üzvü SM fraksiyasının sədri David Araxamiya Facebook hesabında bildirib. O qeyd edib ki, Ukrayna və Rusiya danışıqlar raundunun Türkiyədə keçirilməsi barədə razılığa gəliblər. Müzakirələr martın 28-30 aralığında keçiriləcək. Bütün təfərrüatlar daha sonra açıqlanacaq. Video danışıqların növbəti raundunda iki nümayəndə heyəti ilə növbəti raundun 28-30 mart tarixlərində Türkiyədə keçirilməsinə qərar verdik. Araxamiya sosial şəbəkə hesabında belə yazıb.